Salam əziz dostlar və dəyərli izləyicilər, hər birinizi yeni videomda salamlayıram və bugün də maraqlı bir videoda qarşınızdayım. Və bugün maraqlı bir mövzuya toxunan, mövzum universitetə daxil ola bilməyən və yaxud da daxil olan tələbələr üçün məsləhətlərdir. Niyə görə ikisini də bir yerə salam? Çünki bəzi hallarda mən görürəm ki, paylaşırlar universitetə daxil olan tələbələr üçün məsləhətlər, universitet illərinizi belə keçirin, amma daxil ola bilməyən tələbələr üçün nəsə paylaşmırlar. Ümumiyyətlə belə bir şey deyim mən sizlərə. Universitet böyük bir məktəb deyil. Yəni, bəzən həyat məktəbi adlandırırlar. Xeyr, elə deyil. Universitet qəbul olmaq və yaxud da qəbul olmamaq arasında mən böyük bir fərq görmürəm. Hə, sadəcə oxudunuz, diplomunuzu aldınız. Amma belə bir şey deyim. Bir dəfə Türk bir şəxsin videosuna baxıram. Deyil, eyni məktəbdə, eyni universitetdə sizin keçdiyinizi yüzlərlə, minlərcə şəxs var. Yəni, siz fərqlənməlisiniz. Bunun üçün nə etməlisiniz? Universitetə daxil olan tələbələr də aiddir sözüm. Daxil olmayan tələbələr də aiddir sözüm. Ümumiyyətlə, bəzi hallarda deyirlər, ingiliscənizi genişləndirin. Yəni, ingiliscənizi inkişaf etdirin. Mən bu sözü deməyəcəm. Çünki ingilis dili artıq bütün dünyada ana dildir. Yəni, ingilisini bilməlisiniz. İngilisini bilməsəz yaşam yoxdur. Çünki hansı ölkəyə gedin, birinci ingilis dildir. Dil tələbində birinci ingilis dildir. İkinci ya İspanya, Fransız, Koreya, Çin ola bilər, amma birinci ingilis dildir. Yəni, yadda saxlayın. İngilis dilini bura mən qatmıram. Onsuz öyrənməlisiniz. Universitetə daxil olduz olmadınız. İngilisi bilməniz vacibdir. İkinci əsas məsələ, Alman və yaxud da Çin dili. Mən bu iki dilləri çox vacib bir dil kimi sayıram. Çünki mənim fikrimcə yaxın illər ərzində artıq Çin dili öz hökmranlığını götürəcək. Yəni ona görə də Alman, Çin, əlbəttə ki bura İspan da aiddir. İkinci dil kimi, üçüncü dil kimi siz özünüzə seçə bilərsiniz. İngilis dilini öyrəndikdən sonra çalışın bu iki dilləri eyni zamanda öyrənməyə başlayın. Amma ingilis dilini yenə deyirəm, bilməsəz yaşam yox səviyyəsində. Çünki ingilis dili həqiqətən də vacibdir. Ona görə də mən ingilisini bura qatmıram əslində. Sözümün canı odur ki, siz ingilisini əlavə olaraq biləcəyiniz dillər ya Alman, ya Fransız belə, ya da birini də Çin dili olmalıdır. Bu əsasdır. İkinci məsələ, məsələn, bəzən mən tələbə tanıyam ki, daxil olur iqtisadiyyatda hansısa bir ixtisasa, menecment olsun. Gəlir deyir ki, yox, mən menecmentdə oxuyacam və deyirəm ki, məsələn, qrafik dizayneri öyrən, IT sahəsindən öyrən, deyir, yox, mənim ixtisasım deyil. Yadda saxlayın, sənin ixtisasın oldu olmadı, marağın olduğu digər sahələrdə yönəlməlisən. Məsələn, mən tələbə tanıyam ki, elektriki bitirib, hansı bir universitetdə, amma qrafik dizayneri üzrə də işləyir. Yəni, özü üçün işlər tapır, işdən sonra, məsələn, Azərişıqda işləyir və s. harcısı işləyir. İşdən sonra oturur qrafik dizaynerdən aylıq, məsələn, 500-600 manat özü üçün pul qazanır. Yəni, bu yaxşı bir şeydir. Yəni, əlavə olaraq müəyyən sahələr öyrənin. Məsələn, dediyim kimi, IT ola bilər, süni intellekt ola bilər, əlbəttə ki, çətindir, mən də biləm, amma bunları bilmək üçün ingilis dili vacibdir. Üçüncü ən əsas isə çoxlu kitablar oxumaq lazımdır. Ümumiyyətlə, universitetə daxil olan tələbələr, daxil olmayan tələbələr, fikirləşin ki, qarşınızda 1-2 il əsas vaxtınız var və çoxlu kitablar oxuyun. Əlbəttə ki, öyrəndiyiniz dildə oxusanız daha yaxşı olar. İlk öncə Azərbaycan dilini oxuyub, ümumiyyətlə, əsər dilinə yapışmanız lazımdır və daha sonra isə öyrəndiyiniz dillər üzrə oxumanız vacibdir. İngilis dilini xüsusilə inkişaf etdirmək istəyirsə ingiliscə, Alman dili Almanca, Çin dili Çin dili. Yəni, bu da əsas. Yəni, üç əsas məsləhətim nə oldu? Birinci, dilləri öyrənmək, ikinci, özünü inkişaf etdirmək, üçüncü isə özünü inkişaf etdirmək deyəndə proqramlar zətdə öyrənmək. Kompüter proqramları, Microsoft öyrənin, Excel proqramını öyrənin, çünki vacibdir. Və ən əsası, üçüncünü dedim, kitab oxumaq və ən əsası, dördüncü isə sosial accountunuzu genişləndirin. Kanal açın, orada müxtəlif videolar paylaşın və müxtəlif işlərlə məşğul olun. Bəzən mən tanıyıram ətrafımda çox yaxşı, həqiqətən bilikli, necə deyim, gənclər var, amma ki, utanırlar video çəkməyə, insanların mənfi reaksiyası, mən həmişə deyirəm, insanların mənfi reaksiyası olacaq. Əvvəl mən buna çox belə tükəldim, takılırdım, amma ki, indi çox da ona fokuslanmıram, çünki bu normaldır, çünki insanlar mənfi. Mənfi reaksiyası da əlbəttə ki, bir neçə yerə bölünür. Sadəcə dediyim kimi. Dördüncü isə sosial əkantınızı genişləndirin. Çünki xaricdə təhsil almaq istəyəndə bu sizə lazım olacaq. Və yaxud da xaricdə gedib yaşamaq istəyəndə bu sizə